F funksiyası f2 beraber de 1, f'iştirif 2 beraber de 4 ve f2'iştirif 2 beraber de 3 şeklinde verilmiş iki defa diferansiyalını bilen funksiyadır. F funksiyasının grafikine x beraber de 2 nöqtəsində toxunandan istifadə edərək f1.9'un təqribi qiymətini tapın. Videonu dayandırın və özünüz tapmağa çalışın. Bu əslində imtihan suallarından biridir. İndi isə gəlin birlikdə baxaq. Belə ki, əgər mən imtihanda olsaydım, onda birbaşa x beraber 2 qiymətində toxunanın tənliyini tapıb, daha sonra isə x 1.9'a beraber olduqda y-ın qiymətini hesablayardım. Tapdığım qiymət isə təqrib qiymət olacaqdı. Lakin aydın görmək üçün gəlin ətraflı şəkildə həll edək. Əvvəlcə bunun qrafikini çəkək. Bu y oxu, bu isə x oxudu. X bərabərdi 1-ə, x bərabərdi 2-yə, y bərabərdi 1-ə. 2, 1 nöqtəsi y bərabərdir fx qrafikində olacaq. Burada 2, 1 nöqtəsidir. Və biz həmçinin toxunanın bucaq əmsalını da bilirik. Toxunanın bucaq əmsalı 4-dür. Bu şəkildə olacaq. Çox güman ki, bundan bir qədər dik olacaq. Beləliklə, toxunanın bucaq əmsalı bu şəkildə olacaq. Bundan başqa heç nə bilmirik. İkinci tərtib törəmənin nəyə bərabər olduğunu bilirik. Lakin funksiyanın necə olduğunu bilmirik. Gəlin çəkək. Məsələn, funksiya bu şəkildə ola bilər. Biz isə 1.9'u tapmaq istəyirik. X 1.9'a bərabərdirsə, F 1.9 bura olacaq. Yəni, funksiya bu qiyməti alır. Lakin, bayaq qeyd etdik ki, funksiyanın necə olduğunu bilmirik. Lakin, toxunanın tənliyindən istifadə etməyimiz deyilir. Burada toxunanın tənliyini bilsək, bu halda x 1.9'a bərabər olduqda toxunanın y koordinatını da tapa bilərik. X 1.9'a bərabər olduqda toxunanın qiyməti bu nöqtəyə bərabər olur. Bunu da f 1.9'un təqribi qiymətini tapmaq üçün istifadə edə bilərik. Bunun üçün isə toxunanın tənliyini bilməliyik. Bu halda nöqtə bucaq əmsalı şəklindən istifadə edəcəyik. Yəni, y çıx toxunan üzərindəki y-ın qiyməti. Burada 2 bir nöqtəsi bu xətt üzərindədir və y çıx 1 yazırıq. Bu, bərabər olacaq toxunanın bucaq əmsalına, yəni 4-ə. Vur x çıx uyğun x koordinatı, yəni 2. İndi isə x bərabərdir 1.9'u burada yerinə yazaq və f 1.9'un təqribi qiymətini tapaq. Y çıx 1 bərabərdir 4. Vur 1.9 çıx 2. 1.9 çıx 2 mənfi 0.1'ə bərabərdir. 4 vur mənfi 0.1'də. Mənfi 0.4'ə bərabərdir. Hər iki tərəfə 1 əlavə edirik və y bərabərdir 0.6 alırıq. Dəqiq şəkildə çəkməmiş ola bilərəm. Beləliklə, 0.6 nöqtəsi təqribən burada olacaq. Budur, F 1.9'un təqribi qiymətini tapdıq, yəni cavab B variantıdır. Bu qədər. Son olaraq qeyd edim ki, verilənlərin hamısından istifadə etmədik. Burada ikinci tərtib törəmədən istifadə etmədik. Bu isə problem deyil. Çünki bəzən bizə əhəmiyyətli olmayan məlumat da verilə bilər.